Belə hey uzanırdım ki, görəm bu havaq sağalacaq, mən havaq durub yeriyəcəm. Öz ayaqları üstə dayana bilmək, bu sözün həqiqi və məcazi mənasında hər bir kəsin ən böyük arzusudur. Amma gün gəlir, sənə artıq hər iki ayağın olmadan yaşamağa məcbur olduğun deyilir ya da xarici ölkələrə yarı ümid üz tutmağın məsləhət görülür. Bütün günü ağrı kəsici dərmanla iynə ilə yaşayırdım. Həyatla arasında heç bir bağ qalmadığına əmin olan bir insan üçün qırılan bütün yaşam ümidlərini yerli klinikaların birində Azərbaycan həkimləri bərpa eləyirlər. Ağrılarım çox olduğu üçün Arzu xanıma neçə dəfə təkrar dedim ki, kəsin mənim ayağımı. Almaniyada keçirdiyi təcrübələri Azərbaycana gətirən həkimlər artıq bugün müalicəsi mümkün olmadığı iddia edilən xəstəliyin öhdəsindən uğurla gəlirlər. Gəlin bir qadının sağ əli ilə həyata sarılmağının, sol əli ilə də ölümü axtarmağının nə demək olduğuna birlikdə baxaq. Ətrafdakı insanlar Gülbəniz xanımı Güləriz, həyatsevər biri kimi tanıyırdı. Heç kim onun dilindən həyatla bağlı şikayət eşitməmişdi. Onun özünün də ağlına gəlməzdi ki, bir gün... Dedim, həkim, qurbanım, kəsin bunu, canım qutarsın. Ya mən özümü öldürəcəm, ya da ayağımı kəsəsiz. 2014-cü ilin 28 yanvar tarixində klinikamıza çox ağır bir xəstə müraciət elədi qəbula. Əlil arabasında gətirilmişdi və onun qışqırığı ətrafa yayılmışdı. Ağrının şiddətindən onu sakit eləmək mümkün deyildi. Bütün günü ağrı kəsici dərmanla iynə ilə yaşayırdım. Pasiyent 3 ildən çoxdur ki, aşağı ətraflarında formalaşan trofik xoralardan əziyyət çəkir. Ölkə daxili, ölkə xarici distansiyalara müraciət eləsələr də, heç bir ağrı kəsici ona təsir eləməmişdir. Trofik xoralar daha çox aşağı ətraflarda müşahidə olunub, müxtəlif səbəblərdən yarana bilər. Əsas səbəblər arterial və venoz qan damar şəbəkəsində baş verən dəyişikliklər və şəkərli diabetin gecikmiş fəsadlarıdır. Təqdim etdiyimiz nümunədəki trofik xoralar hər iki aşağı ətraf arxa və ön qamış venalarının tromboflebiti, hər iki baldırın dərin venalarının distal nahiyəsinin trombozu nəticəsində əmələ gəlmişdir. Qan axınının pozulması qan dövranında durğunluq yaradır ki, bu zaman qanın laxtalanması və laxtalanma əleyhinə olan sistemlərdə pozğunluqlar baş verir. Belə ki, damar daxili endotelial qışanın zədələnməsi zamanı trombositlərin ora yapışaraq aqreqasiyaya uğraması, tromboplastın azad olaraq trombin əmələ gətirməsi, bunun da öz növbəsində fibriogenə təsir edərək trombu formalaşdırması prosesi gedir. Nəticədə vena damarının trombla tıxanması, toxumanın hüceyrə səviyyəsində tənəffüsü, qidalanması və mübadiləsini pozur. Bu da infeksiyalaşmış nekrobiotik proseslərə təkan verərək trofik xoralar əmələ gətirir. Ailədə qardaşım gördü ki, ayağım gedir təmiz. Arzu xanıma apardıq, baxdı. Mən ağrılarım çox olduğu üçün Arzu xanıma neçə dəfə təkrar dedim ki, kəsin mənim ayağımı. Pasiyenti heç cürə sakit eləmək mümkün deyildi. O, bilavasitə aşağı ətraflarının amputasiyasını tələb eləyirdi. Kəsin deyirdim, amma onu ürəkdən demirdim. Uca fikrimdə özümü öldürmək idi. Dedim, mən heç vaxt belə gedə bilmərəm. Biz pasiyentlə müəyyən qədər söhbət apardıq, müəyyən qədər sakitləşdirdikdən sonra ona dedik, gəlin biz sizi əvvəlcə müayinə eləyək və sonra biotənzimləyici terapiyanın prinsiplərinə uyğun olaraq müalicələrə cəlb eləyək. Xəstəxanaya getməmişdən bir 15 gün, 10 gün qabaq bu birisini sol ayağımda qızartılar dabanın arxa tərəfində, o vətərin üstündə başladı qızartı verməyə orada. Təzdən bir yara da oradan açıldı. Onu
biz klinika daxili müayinələrə cəlb elədik. Laborator müayinələrdə həm lipid spektrində olan dəyişikliklər, həm gizli şəkərli diabetin formalaşması, eyni zamanda kalqlagrom göstəricilərində olan dəyişikliklər öz sözünü demişdi. Biz pasiyenti müayinələrin nəticələri ilə tanış etdikdən sonra fərdi olaraq tərtib edilmiş biotənzimləyici terapiya üzrə müalicəyə başladıq. O qeyd elədi ki, burada da sağalmasam gedib özümü öldürəcəm. Bioloji tənzimləyici təbabətin prinsiplərinə uyğun olaraq olan dəyişiklikləri, xəstənin anamnestik məlumatlarını, funksional diaqnostik müayinələrin hamısını konsilium eləyərək, araşdıraraq ona həmin pasiyentin müalicəsi üçün protokol tərtib elədik. Belə hey uzanırdım ki, görəm bu havaq sağalacaq, mən havaq durub yeriyəcəm, yaxşı, normal, ağrısız. Görəm, bu sağalacaqmı? Ancaq bunu düşünürdüm. Kim məndə bu insanlar kimi durub gəzə biləcəm? Beləliklə, başlanan müalicədə həm zədələnmiş nahiyədə və bütün orqanizmdə drenaj detoksikasiya prosesini gücləndirərək, metabolik mikrosirkulator pozulmaları aradan qaldıraraq, dağılmış toxmanın bərpasına nail olunmuşdur. Yanaşı olaraq, aşağı ətraflarda biotənzimləyici preparatların bioaktiv nöqtələrə yeridilməsi tədbiq edildi. Müalicədə istifadə olunan biotənzimləyici preparatların mikrodozada olduğu üçün orqanizmə heç bir ziyan vermədən uzun müddət təyini mümkün oldu. Bu, bir daha ənənəvi terapiyaya tabi olmayan venoz trofik xoraları biotənzimləyici terapiya ilə müalicəsinin parlaq nümunəsidir. Apardığımız müalicənin 5-6 seansında artıq xəstə ağrı kəsicilərdən istifadə etmirdi. Və ağrının azalması artıq onda müalicəyə olan inamı artırmışdı. Çox sağ olsun. Məni həyata elə bir təzədən qaytardı həkim. Belə elə onu damla-damla biz bu müalicə effektini əldə eləyə-eləyə son nəticəyə gəldik. 6-cı ayında müalicənin artıq çapıqlaşmış toxuma yara nahiyələrində qeyd edilirdi. Ətrafım hamısı deyirdi ki, yəni biz gözləməzdik ki, o boyda yara bu cür. Deyirdi ki, o yara yedikcə o əti, oradan o keçən damarlar deyir, necə bərpa olundu, necə düzəldi. Yəni, bu növ olaraq möcüzə kimi gəlirdi ki, sənin bu ayağın necə düzəldi, bunu hansı xəstəxana, hansı həkim bunu müalicə elədi. Amansız xəstəlik, şiddətli ağrılar gözlənilmədən gündəlik həyat ritmini pozanda, yaranan çaşqınlıq və dərin ümitsizlik hər şey bərpa olunduqdan sonra iki qat həyat eşqinə çevrilir. Çox vaxt və adətən bunu yaşayan insanların həyatın mənası nədir sualına cavabları bir mənalı olur. Ancaq möhkəm can sağlığı.